yaxşılaşıb, narxı özgərməyən halda, ləkin sifət yaxşılaşıb, bilməm misin? Xivanı gümbəzləri buladıq, acın ətifam çıxarsa buladın. Özü barib yapışadı. Sən varsan, fayda getdim qudaq alacaq. Xal etmə, yox, xal etmə, ya bir səndə gəlmə, özün qoyub verəmsən. Ha. Sən də təkcə tapsan, verəmsən. Sağ ol, sağ ol. Demək, sinorta qoyulardan bu. Sinorta. Hə. Şu bu Assalamu alaikum, Xarazm Elalar kanalının abunacıları, yurttaşlar, ağala, öpkələ. Xuda xalasa, bugün sizlər bilən bir gəlikdə dəmir işlik haqqında yəngiliklərini görsətəmiz və bonuslarını abuladı. Xuda xalasa, aksiyalar bilən danışdırıb ötəmiz. Bundan taşqarı, xivalı ağalarımız qoldan gəlincə həm mənətənə zamanəviləşdirib, dizayn boyucam, sifət boyucam zamanəviləşdirib, tazalab döktürlər. Gördünüz, əvvəl desəyinizdə addi zamoklardan qoyardılar. Kraskelərim addi olad, hazırda o görürsə stimul, zamanəvi, sifətli zamoklardan qoyub durdular və o da xalasın içərikli istəyən işlənədi, dostavki xizmətləri və başqa sizlər üçün gərəkli olan bəlçə turdakı xizmətlərini hazır video davamında bilib bərəmiz və bir plan döşüməndə yurttaşlarımız üçün nov bonuslar oladı video davamında anıqlaşdıramız və əlbəttə narxları bölüb törərə bağlı. Şula haqqında malumat alışlarınız mümkün olad. Video like batışını və əlbəttə özləyinizdə komentariyədə fikirləyinizdə qaldıb durarısla abunacılar. Demək, videomuzu başlayım səsə. Assalamu alaikum, cəhəldinə. Sağlıqlanasa yaxşı mağa? Yaman. Xarman. Xuda xalasa, bugün yenə işləyiniz haqqında malumat bərəsəz, narxların çək, sifət haqqında, bir ənsiyyətdən toxtalıb ötəsəz? Qalad metrin üçün tövbə təmiz xuda xalası. Xop. Yenə bu yek keşkimiz 09-lıq bir sayt tapa etərdir. 09-lıq bir tapa etərdir bu. Arka tərəflər laminat, hein? Laminat, arka tərəflər laminat, yenə qolu qoyun Bu ağ işlənişinə səbəb öyünün işləri üçün yoxşu idi, həyin? Hava, içən tərəf aboyaq, içən qapları ağa gəndən mi? Hə, komplek etmək. Hə, komplek. Yaxşı çıxıb dələk. Ayt kandidatib, kunətlə, ayt kandidatib işin qıraqalıq. Öyünün fasadı qaranqlar, ədəlinin eşkin mutluradı, öyünün eşkinin mutluradı. Yenə bir nəsən ayt adamı bolsaq, cəlidinə, bula da su səbəb var, şuna bir yusab olaraq arkayın, doğru mu? Arkayın su səbəb, yusab, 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 Aha. Paketlə İçəlikdən qoyuladı. Aynalı paketlən qoyuladı. Hər daim qədin şo, hay. Abdelakla qoyuladı. Xoş, bunu setlərinə gətirək, xalan setdən çıxarasak? Xalan setdən, aytdan setdən çıxartdıramız. Zamoklarına etibar etəslər. Bunlar əvvəl doğrusu addilərlə qoyuladı istə. Doğru mu? Hazırın zamanəli şpatır, narxı özgərməyən halda, lakin sifət yaxşılaşıb batır, qalan isə. İçi istiqnətləyən oxşuydu, hain? Poni? Şümşəqılınqın oxşuydu, hain? Hava. Ləkin zamokları bilib, bərbər açıb durad da. Xob, mənə indi narxına toxtalıb əsək? Narxı, mənə 650 min son. 650 bitərim ya, gəlisə boladım? Sizdə zəngə isə gəlşəmiz. Gəlişələ nə? Hava, gəlşəmiz. İçəlik listədiniz mənə? 09 list. 09 list, 650 nə işləyirsiniz? Həm aynalaram əddilini bulamı, ya özü nə bulamı? Bir də bulam, mən. Üzgərməyin Kimədir cikay kisiyyət, kimədir ağaq? 18 kresiyyət, amma. Çaxıl kisiyyət bastı? Köp. Kresiyyət, xili köp. Xili köp, hə? Xalan kisiyyət də var. Xalan kisiyyət tutturəmiz. Bu, ağa, doğrusan aytaman, mənim dizayndakilə səl niyə bir işin rəqəq? Görsət bürgərlərimizə səl nadat iraq. Görsət bürgərlərimiz su yəkkə, ya yarma bolar əl. Bu, uçun qaranda yan başlar, ikkən baş, aynalı. Yarma, aynalıdan bu. Mənə xalasalı, alifondanam klub ərər əssən? Hava, alifondan klub ərər əzmən. Alifondan baladan basan, çəsə mən baladır? Alifondan bürük kirik oladan basa, 800 milyon baladır, bu adar adır. Bizdən bürük kirik oladan basa. 09 olsa nə? 09 olsa, 750 əsbəyəmiz. 700, 100 milyon var əzmən səşəm, doğru? 100 milyon, aynalarım, həm mərsəsi içində. Dastav ki, ustanovki xizmətləri nədən, nərədən bax? Xarazım, Karakalpak, Azarız. Çıxıb, nətə verəm, gedəyəm. Zəqaz üçə gəlişə verəm istəyək? Zəqaz üçə gəlişə verəm. Malayız. İndi öyünə gəlsə, sizə məsələn, onlayn çıxadan bolsa, Cəllər Dinbek, mən öyüm Xazarızsa, barib ölçə bərsəniz, xuda qalasa, sizə indi bir planımızı tapşıradan bolsa, nə o bonusları bolad deyən sağ ol bolsa? Bunun boladan bolsa, setkələri, aynı anda setkələri, bani işinə, bani qapısını, şimdi deyin, bonus ətib verəmiz. Bani iş gibi pul, İyi, həmmə aynaları setkə bir pul. Həmmə aynaları setkələrini bonus etib verəmiz.
Ha şunda sizlər plastik işləmiş idilər. Plastik işi gəmməz işlər də. Zor. Aha, çünnəli. Yenə bir nəsə nəsə cəllədinə bulanı nə idi? Günbəzi evin çüşkənləri olur indi koronanın al işikləri. Hər xil stillərdə çıxara bilərsən bunu? Bunu hər xil açdan nəsində götürəmiz bunu. Nasıl? Köpsündə imin çişki tədiminin, çişki tədiminin buladı. Ula kvadrata girməyindi mi? Yox, çişki kvadrata girməyindi. Şu eyni, doğru mu axı? Eyni, iş çiftdən bu çətdə girməyindi. Haa, yaxı, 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 günbəzləri buladı, acına tüpəm çıxarsa buladı, hein? Uzaq altında tüpəmiş yapmayalım. Zor, zor. Aba, kengisi ne çək? Zaman əvi. Bu yazı göz bütkəmizin aynalı işik. Bu ikisi bir adam gidi, ama. Ama? Şavata baradı, 19'a. Aha. Görüb oturan da onu yiyəsən, o da kalacak. Yani görüp oturan bulsanız. Ya bu lamiyat, şokolat süt lamiyat, tam arkası. 58'e gold süt, hein? Zalatista süt. Zor, zor çöydəkən bir-birinə, padmaz zor gələdəkən. İyi zamoklar hem gördü süt, heç qaçsını ki. 5 ildən məşin. Ad deyəməz heç qaçsın, hein? Heç qaçsa deyəməz. Həm məsələ, heç qaçsan 5 ildə zamok qutlarım. Çünərli. Aa, kengimiz yine? Bu, bir ülkilik. En kadavay, benimcə işlədən birisi var, hein? Həm məzakat etədə o. Aynen. Bir dilini göstereyim ki şunun çek ilan dilimi adı değil mi? Milyon zamok yine. Aynen. Zamoklarına itibar etmesinler. Beklengen vakti. Öğünü damaç ne işler ne? Hava. Kan. Başını açıp bekle ben şu anda. Gözü bari bir yapışa alın. Bu çelikten kalın ne? Zalla dina. Bru 2. Bru 2. Bru 2. Buna bir ölçeğin vakti eminin kışayıp kışayıp gitkenleri bakıyor ya mesela ha. Koronasında. Ölçen miydi o doğru mu? Yok. Çetinle ölçen değil. Çetinle çetinle. Şu depesinden pesine doğru. Yani yine pes diyen ne? Şu bir pesine profil koyasılamış şiirler mi? Şiirler dese şiirler koyuladı. Profil dese profil koyuladı. Padzakas. Profil hava. Padzakas işlerdi bu acı. Silahı padzakas işi işler. Şiirler koysakam farkı yok. Profil koysakam. Yüzden kınetler zakarayım şu kadar. Cəlladinə yenə bir sual boşu mümkün. Köpçülükdə dizayn olmasa özlərini fasadlı qısımlarını rəsm alıb taşa sala. Sizdə kataloq olsa taşa bərəsiz biləsiniz? Həm özün taşa bərəsiz biləsiniz. Nə səbəb bir şey? Hı-hı. Xoş. Bulanı ədəli qoyursunuz ki, bula başqa vəcmi ya? Ha, mokrizə bu cıqan mı ya? Bu nasıl bu? Bu kadar mın deyirək işləngən dağın bu? İşlək qoymuz üzərimiz. Ya, uşu yəngilik, hein? Ha, yəngilik bu. Mən Cəlladinə doğru saytama, delfin siyətə oxşatdım. Ha, delfin siyət bu. Delfin siyət, hein? Ha, işləngən kəsiyət. Siyətlər amdım tartı keçib. Açıb göstərəm bu arxasına fayda getdik mi Xuda xalaza. Dekorla onun. Xayta keçdə buladı bu. Ava ava. Arxasına fayda getdik də amma ya. Dizayn var ekan ki ilə dizaynla, yəni gələn işləvsilə. Yəni getdik Xuda xalaza. Mən doğrusu abunəçilər bunu görmədim ağzı. Abzordan aldım. Bir xata açıq görmədim. Dam olası xoş yapışıq köpmüs bunu. Kurincayın. Ha, kurincayın. Xuda xalaza öyünə gələnə barğandan sonra özləri atış verərlər. Laminat bayın. Qazı yengil getdik. Bu laminat bu. Çan işlər bilan bir xil oturadı da bayın. Çan ya nə qap qut qut deyəndə amma nə yəzi. Haytek qapı. Laminat. Aha. Haytek qapısı qoşturadı bu yenə. Haytek içsin. Çünəli. Bu neçəlik listdən qılın da? Bu bir ücretli. Narxı neçə son oldu? 750 son kvadratı. Qayıtıb boladı mı? Sinayizə qalazdan yəzə qayıtıb nətəmiz. Qayıtıb gəlirsiniz. Hava, sizin kanalınızdan nə bir sıra. Ay, maladis. Gəlir sizə qalan su da. İnə hazırda trenddə deyimizmi? Ha, bir yaxşıraq qoç gərək məndə. İndi yaxşıraq deməli, lutçu zamana verək işlə gərək desələ, yəni haytek, doğrumu? Haytek. Bir düşündürə bəstəyiniz. Aynalı qoyulma ona yenə alay. Aynasız zakasa qutmuşmu? Mhm. Qoyulana. Hop. Numuram düşündürə bəstəyimiz. Arxası laminat mı? Laminatdan işlədiniz. Ha. Ala. Buna kvadrata 1 milyon. Knopka qoyub çıxsınlar, bilinmir ay. 12 1 milyon 400-ə. Aha. 1 milyon 400 bitər mi ya gəlisə bolar mı? Gəlsəm istə kanalımızdan gəlsə gəlsəmiz axı. 1 milyon 400-dən am haytekdən gəlişəsiz. Gəlişəmiz mə. Sifətini çıxıq ola ağa. Neçəlikdə işlədinizlə mə? 2-7lik təmir. Profillə. 2-7? Hava. 2-7lik ismi bu. Hava. Deyirlər götürədəm amma bunu. Götürədə. Garantiya mı? Garantiya götürə. Garantiya götürədilər. Yenə bir sual ver, Gravotex təpilən ha? Hava, Gravotex təpilən. Ya, izənləmin onay. Ya maşinin krillərinə ya içinə səpələnir, hein? Hava, hava, şu əzən, hein? Şu əzən səpilən high-tech üslubdakı. İndi svetni 1 milyon 400-dən 1 milyon 400-dən 1 milyon 700-ə nə? 1 milyon 700-ə dönmə bunu kvadratı. Nə fark var? Qalan nə əslində ola deyib qasını deyim bu aynaları bu ya 1 cm qalan o aynadan qoyuladı. Qalan, plotnu. Qalan. Ya paketlərdə bu paketlərin yerinə qumata görə gedir.
Tushunarli. Endi u ham kelishaverasizlar. Endi klient bilan, lekin 1400 lik ham bor, to'g'rimi axir? 1400. Go'sht keng 1400. Ha, bu go'sht keng bilan 1.5 milliondan boshlanadi bularga. Farqini tushuntirib bering nima? Farqini. Bu ajanada, bu ajanada. Ha, aksessuar. Ha, ba'zi ulug' narsa bo'ladi-ku, ba'zi. Menati aksessuari. Ha, tushunarli. Bir-bir bagatirak ko'rinadi, boshqacharak ko'rinadi. Bir ochib bang, navda ishlandi bu? Arkasi alifon. Ha, alifon aka. Alifon bo'lsa narxi o'zgarar qang. Alifon bo'lsa, ha. Shuning uchun o'zgartirdik. Farqi laminat ko'ng arkasi. Ha. Bu alifon shuning uchun o'zgartirdik. 1.5 million bo'ldi. Eng xadoy sveti mana shu bo'lsa kerak. Ha. Tik ikkina. Bu ham alifon aytganimdek. Bu laminat shunga 1 million 400 edim uni kvadrat. Xo'p. Ya shuni turib o'tay. Alifon bo'lsa shuni mana men tutdi. 1 million 500. 1 million 500 bu xala xolasi. 1 million 500 dan sifatli chiroyli qilib yetkazib beradilar. Bir narsasini ham endi qo'lni urmaydi uyni egalar deb turibdi endi. To'g'rimi axir Jaloliddin? 5 ta osa qo'lni urmaydi, zap ham ustam ketib qaramiz. Bir dona shurpon bermaydilar. 5 ta bermaydi. Uyni egasi, to'g'rimi? Ha, mol. Farzak ishatsak, kinoskemizda ham olib qaramiz uyda. Shu avetini bersa bo'ldi men. Ha, mol. Ay, yaxshi, molodes. Qabek ham endi yangilikimiz bor. Nov yangilik ekan? Aynan, desa ishinda pakvan ketib paketlanadigan bizadilar. Xolasa, qalitni, yo qalitni ham yana bir santokani o'zim ko'tib beramiz. Hozirda paketlab tatib beramiz, yana dori suv ichinda. Yana. Dellamiddan, ay? Dellamiddi bu, 1 gram dellamiddi. Bu germetikalari nechik, yaxshimi? Ha, germetiklar eng yaxshisi. Kamchilik yo'qmi? Yo'q, bir tar kamchilik yo'q. Orasini havo kirib bermaymi? Yo'q. O'zingizga. Buni o'zingiz garantiya berasiz aqonga. Shu qurgan vajiman 5 yil garantiya beraman. Aha. 5 yil ichida bir yuzasi uchun bor. Natib beraman menda bo'ladi o'zi. 5 yil garantiya ham shunda? 5 yil garantiya ko'rsatdi. Eshiklar ham libo narsa. Libo narsa, aqonaga bunga 5 yil garantiya berdi. O'zi. Endi yana bir savol. Endi oynalar ham har xilsa bor. Ichini tonirof ichaniga o'stirsa bo'ladimi? Ya Ford o'ydan ko'rib beramiz bir yana. Ichan ko'sinmaydi ko'p, qaytiklashni aytyapsiz, ha? Ichan taraf ko'sinmaydi. Geçdi, geçdi endi axı. Endi bəbi özbekçilik. Hava. İçanda adam ürəyində nə səbəb? Əlbəttə. Nə nə qoysa da, Ford oyna qoysa ko'sinmaydi, ha ichan? Aha, tunarlı. Xudo xalasa işor plastik eşitli oxşudan. Seyx emas plastik, yəni hər şey qəmzində seyx. Bolan içilənə demirlərini qoyub başqa sətə işlənib tutqan. Billər qoyub əcəbət pişədi Xudo xalasa. Aha. Tushuntirib o'tasiz endi bular. Endi hava tushuntirib o'tamizmi uni? Biz og'aynlarmiz, ha? Og'ayni bolalarimiz. Hava. Plastik tushuntiradi Xudo xalasa. Tiring, dami qapa, bayroq zar salom alaykum tashlar. Mana bular 6 seriya. Tiring, axborot tiringiz dami qapa o'tamiz endi. Oilaviy, ha? Hava, oilaviydan har kim yo'qmiz, bir bir brel ochdi. Ha, yaxshi. 6 seriyana bir yaqinda yarar. Mhm. Bir yaqinda. Bu demir orasına qoyib beriladimi? Ha, bu demir ikkisini ortasına qoyiladimi bu? Listni ortasına. Ha. Qo'larni ehtiyot qilsangiz. Shu ruchkalar sal boshqacharoqdan bo'libdi. Rotto ruchkami uning originali. Ha, Rotto hamma biladilar o'zi Rottoni bilsa kerak. O'ziniki zavodsiz qo'yamas obunachilar. Zavodsiz qo'ymas, bu boshqa firmadan bu. Ha, originali bu. Endi yana bir narsani tushuntirsangiz, bu 6000-chi deysang? Ha, 6000. Ha, yana bir narsa aytaman. Orqa elda oqmami yo? Ha, bir yaqinda to'ldi yana. Aha, narxlari necha? Ha, ichki tashqa kim? Tashqa. Necha zamon ishlab turibsiz? 730 dan. Bir yaqinda bir yana aqla. 6 ligi dirik farqi yo'q. Gelishda bo'ladimi yo oxirgimi? Gelishda bo'ladi, bonus setkasi bonus buni. Setkan bo'ng? Setkasi bonus. Endi yozgi kun setka bermasang ham bo'lmaydi axi. Bilasiz, ba'zi brellarda peshcha chuvim bo'lishi mumkin. Ha. Shotlandiyalar dini ichinda turgan vaji damiri nechki bo'ladi narxi? Bular 350dan pul uzunlar qo'shiladimi buni? Ha, agar bo'lmasa minus atiladi. Bo'lmasa minus atiladi. Uzun 730 dan ketadidan bular. Aha. Bular bir yaqin soy bo'lgan. Mhm. Men to'g'risi yana bir narsa aytsam, uyingizni ochiladigan akvalon ham ko'rdim uyingizni, ha? Ha, har yillar o'tib boramiz. Unda narx o'zgaradimi, o'zgarmaydimi? O'zgaradi. Pul qo'shiladi. 150dan pul qo'shiladi do'aynoya. Ha, men aytsam o'zgaradi aqang. O'zini bahosi, u meratni qachimiz qo'yib qo'yaveramiz aytsalar. Ha, o'zini bahosi. O'zini bahosi. Ikki balam 200 million, 250 million deydi-ku, biz o'zini bahosi chistiy olgan narsadan u. Qina plastikdan o'zini bahosinda dizaynlarni o'zgartirib, xolonisi chiqartirsa bo'ladi ekan. Aha. Bu 4-1 planda dam qaplar ham bor. Javob bizga qo'yib. Patakonliklar nechki bo'ladi sizlarda? Patakonliklar ishlash. Necha so'mda ishlab berasiz? Patakonniki metri bir aynaniki 1 yilmaniki 150 million, 130 million bo'ladi-da. Asa 100 ming so'mdan obunachilarga qo'yib berib bilasizmi? Qo'yib beramiz, sizlar oldan kelsalar. 100 ming so'm. 100 ming so'm mana bu. Patakonniki bilan chiroyli qilib bino kamchilik topib bilmay yotib berasiz aqang. Tak bo'lishni bularni birlik metal uladi bular, dorisi 22 katalojni bo'ladi bular.
Hamma o'zi biz garantist ya, gina odam bu ertangi kuni ish qilibni aytib o'tirmaydi bular. Yana bir savol. Ertangi yozni kuni sovuqda ertangi kuni sal lat cho'lashtirmang sovuqda. Chandalla birib ko'pincha kimadir batareya tushgan bo'ladi yonda, kimningdir tushmagan bo'ladi. Shu dalla birish ko'p bo'ladi-da, men ko'rganman. Bu narsaning dorisi bilan 20 metr kelib ayam ursa dallamaydi u narsa. Ha, g'ilonni shunda. 20 metrlab qatilib qo'yib solinadi-da bular. Xo'p, keyingisi? Bularning oti bor. Lekin rotto ekan, ha? Hammasi rotto bo'ladi. Bir plandan bo'ladi, 4 sulu plan, gullilar bir plan, otlar bir plan. Ha. Ushining bu kattaroq ushining plan olsangiz bir bonus bo'ladimi? Bonus bo'ladi, ha, bu bo'lsa ko'proq narsalar bo'lsa, kelib ishlab taramiz bularga. No bonus bo'ladi. Bonus. Demir kapısı, akvalar bo'lsa, bir dona bu harika bilan bir dona polishka bonus atib beradi, bir plan bo'ladi bo'lsa. Asab oku, narxini ham qaytib berasiz sizlar. Narxini qaytib beraman, kelib. Ustunda. Tortishadilar xudo xolasa. Xo'p, plan chisimmi? İkən tərəfə makola dəyək, 600 min son bitərəmi ya, gəlişdə bolamı? 630. Ha, 630. Gəlişə dəkən, nə şunda? Gəlişə dəkən, həməsi səkkəsi bayan, bəla ikən vaxtı bulanı. Bəla bir güllərim də, ab dirak var ki, əsəm dirak olsun, ab dirak olsun, nədə dirak açıb bərdik. Qayta, ab dirak xoş oraya ikən? 250 min son başarım, simlərək. Bir dəkən, simlərək, kiçikən var, şuna gələ qaramda. Ha, bu yenilərək ikən, o. Səl bir, doldurub tutdu, dəndə Es video taşıydı. Niçki video bolsa götürüb verərəm sənə qarab. Mən üyümüzə yaxın tutdum. Şunu şunu qaraçıya götürürəm özünə. Ha özünə nə ya? Bu ayın belinə güllü salınğan, içəyə görünmürdən, üstə prostoy. Bu yana bir nəsəni tutdum. Otqozdan çıxıb qoysunlar o. Özünə çıxıb verəsizlərmi? Yox, yox. Ha, mən otqoz çıxarıb biləsizlərmi? Yox, indi işlər yox lakin. Ha, usta özlərin maliyyəçi qalamsan. Xoş. Şunda 630 dedik ha? 630. Əgər imin plastik imin oddi rəqləri qoysan çıxı olardı. Bam tisti aktualligi bor meni. Belim basından. Yo, rotto ya, boshqa narsa ko'p beradir. Rotto boshqa narsa. Asaboqa obunachilarimizga shuning ichida rotto qo'yib berasiz. Bo'ldi, rotto qo'yib berasiz. Ana. Ne bo'la gulli bular, kamak, analiz gulli bularni. Chan ko'rinmaydi. Gulini farqi yo'q. Analizni chiqib olsan, qo'yib berasiz. Ko'pincha spalni joylarga qo'ysalar kerakmi, ha, ko'chaga qarab. Chan ko'rinmaydi-dan bular. Shavatni ge, shavat ko'p. Qo'yduradan bundan gulli. Maqa, spalni qo'ydirsa bu ses chiqmaydi bundan ko'chaga? Ses pas chiqmaydi, shunga bo'la. Ishondan ko'chaga, ko'chaga ichondan chiqmaydi maqa? Chiqmaydi, chiqmaydi. Rezga chiqdi, algir aldan bo'la. Tixi rejim aqa, eng qo'l. Ay, zo'r. Qapini ochasiz, deshan deshan nasini eshitasiz. Ha, seslani. Baklisiz, yopiladi. Tamam. Tamam. Ay, malay. Mana tushuntirib o'tsangiz, bu go'ydirilgan mishka uni. Go'ydirilgan analiz. Bularni bir yana bir yana qarashmoqdan. Ha. Linasini qo'shadigan bo'yna, stilini ko'rishingizmi, bo'yalgan bo'y. Oqar qalbni o'tirmaydi bo'yna. Bu endi svetimiz yetsa bo'ladimi, nang? Svetim farqi yo'q, global svetim qaraymiz. Ichki tashqi ekan bu, nang. Svetlarga ko'ra tutamiz, profillari bor. Xo'p. Bular ham shundan ekan, nang? Bular ham shundan ekan. Chanda ishlab chiqarish bo'libdi. Ishni setkalayman bonus yana. Aynan. Shu setkalami? Har qaysisini addeli bo'ladi, nang? O'zini qo'shadigan, nang? Masalan, O qo'sa O. Endi qo'shadigan beradilar xullas. Razmendan beradilar. Yondan ola bo'lib turibdi. Plastik ablaba, ablaba. Ya plastik iş padar ketemem neyiz kaç su? 50 binden bulalım. Oo, aleyküm aslan. 50 bin tapudan bulalım, değil mi 50 binden? Ha, o? Ondan tavırlarıma göre ötemiz sana. Yandı, ha? Bu aynı, ıslak benzerine göre ötemiz. Bu plastik mi ya, bu olsa 50 bin mi? Bu plastik, bu küçük ayı tamam işte var hatta, bu bahane ya. Ha, o? Biraz yırtılayın ama. Ha, biraz özünü görse olalım ki, aha. Yine iyi, bu iş kapıla koyamam desem, bu değil, yerden bulalım yine. Bu küçük ayıdan bu bırak, bu bırak, bu bırak, bu bırak, Bağnaya van pola var adına. Kiçkene. Sıfırdan garanti var bana. Asıl kalacağına işte. Hmm, narxı neçə zaman bunu? Bunu 2850 miyiz o? Bitərim gəlisə olan. Gəlisə olar, üstünə gəlişə bilərəm. Tabii ama qara xuda halsa. 1 milyonda. Bunu iş tapsası 50 bu ilə. Plot nə rəqəmə verəyin? İşlərinə profil qoyulub 100% kontrakt var da bu. Mhm. O direktorlar nə tutdu direktorlar? Direktorlar iş başlatdı. Yardımçılarmı? Ha, rezinkalar nə? Endi özləyinizni nə deydi? Qara şu gözləyinizni əldəndə işləb, ha? Ha, özləyinizə bu qədər yox ketəmiz amma işləm. Bəli, şəhidlə və fransız kəs qoydu. Ürətəmiz bularım. Üzərimizi sol çıxarıb qoydu. Ay, mo, qara, istə şəhərdə alaslam. Şəhidən var. İndi yaşlılar doğru kimdir açım ki, yaşlı şəhərdə alamadı. İndi bəli bir çılan bir işləbirsiz. Belə istə şunda işni gözlənib oyunu. Zata gərdən bu. Üzərimə tapalarımız taxta qapı. Həqiqətən bu zətdə bizə indi zaman rəvazlaşdı. Ha. Bu adam qabuz atırız da. Ay, yaxşı, yaxşı. Yenə. Yenə yaş gələcəklər yenə başla bərgəllər xuda qalası. Sizlər həm şunu. Ha, yenə. Kimdir yenə? Ha, yaşlı olsa yenə düyünə tərəflə şunu atıb yenə. Malades.
این بلان چون تربت هم اندازی؟ بلاین رنگ لرک لرک زواین بلان چین دو بلان چون تربت؟ بوسو پاکو خیلی با. آها. کرام تو خیلی دنگه زلا توی کرام تو خیلی. آه چیم نیا کجی؟ آها. اینم اونها گیوشیز میگه. بو الیمینسیت راک ما؟ آه بو یعنی سویت تام بینا. سیری ما با؟ سیری آوا. لاینات پولوشی دکیم باهی. لاینات پول نبرسیه تنی گور بادی میشم بینا. گیوشیز میگه. حالا Trenta gram bilan bu narsalarni ustun olib ketdik-da uni. Delfinchi. Ha. Delfinchi. Aha. Xullas, endi ko'rsatamiz desak, variant ko'p ekan. Variant ko'p, ikki xil shoylar. Buni ichini bajarasizlar uni? Ha, bu faqat polni profilda turadi bular, kesim. Polni parchalada qang. Parchalada. Ya, defekt na chiqmaydi, xudo xolasa. Chiqmaydi. Ya, direktdalar xudo xolasa, men aytdilar, sizlar uchun yana harakatdalar. Bemozza kuzatib yurasizlar. Variant ham bor, variant chapamiz, zamon ko'p tizimizdamiz yana. Aytib qo'yaman buni. Мына бір аташтырды яна мына. Бу башкача бренд кобы. Мына стиклар боялган билмейди. Мына сифаты гарантия мына. Топ кинасы. Мына чи сама ишлетесиз? Мына 700 сом мазот бер аташтырды яна. Арги 150 даң? А 50 сом фарқы бар. Атыны 580 сом ишлеп барабыз. 580? Сет кесем ичинде болот. Булайна чи странник не болот. Булайна бир аташтырды яна. Бу башкача кобаң? Муни нелер ишлеттиләр? Сом билсем яна. Kestirayım gidelim mi? Haa, şunayla. Hop, aha. Ya bu tükemez beni, avatımda tükeyim. Zavuz, zavuz, koyu tükeyim. Bu yanda plastik işliydon, benimce her bir ustada boluşu şart. Boluşu şart beni, ha. Evvel yana, bunu düt taşlar yani, abdi de. Ha, evvelki nesi bu, ha? Abdi. Mekaniki. Mekaniki, bu işlet miyim o zaman? Ya, mekaniki variantı, indi sel retro variant desek doğru oladı. Bu da Portiş yani. Bu padarken bu lan? Padarken bu lan. Portiş yala padarken. Ki iş padar ki. İş padar ki. Bir planı, doğru mu? Bir planı var. Şimdi huda kalasa? Mani kapısı, Porsche şişesi bize de bonus oladı. Demir kapısı bu adam olsa, aquaynası bu adam olsa, şu özü hem eski bu adam olsa, bu neresi bile var. Hem özü ne olsa bonus etmez. Bir kapı bile, Porsche şişesi bu. Aha. Sonra ki dastat ki, bir bul üzerimizde. Yine bir insan açsa, online zakaz beraber Allah'a hain? O, beraber bile. Katalonuyla, Telegram'la var. Qarang, məsələn, köp kimdir əlindən taşa bilmir. Məsələn, mən evdə oturamandan, Cəlləddin bəyə falan gəz məsələn, zakaz çəkədim, öyünü barı ölçə bərsəniz, marras otun açsanız, dedilər. Barı ölçəsiz, axı falan som çıxdı deyirsiz. Hesab kitabını yazıb screenshot-a taşısınız. Keyin falan som bitəm ustağa dedi. Maşınları bax onun. Keyin axırında xuda xalasa qoyan zalog pulu. Ay, malay. Xullas Aha. Sizden ağzından geldi olsa işlep geleceğimiz. Hayır, maalesef, berekesinler. Bir setkeleri, Porsche şişesi, kapısı, bonus oladı. Yankın'ın bir plan buyurdu adam olsa. Adamlara mücevher bol midden de bir yerde eleştirip şart veremiz. Güzel güzel evden çıkardım derse, arzaki şişeken bize kütüredi. Altta da hemen istemeyiz. Bu boyu vakti gelip görüşümü kimse yıktığına. Ha, lokasyonu kaldıramız abunaçlar. Lokasyonu kaldıramız. Gel adam olsun. Aha. Her bir ilerisi şart veremiz. Koldan gelmeyeceğiz. Sizler de şunda plastik akva işle ve demir işlerini haklan, xulas demir ne odaysa, plastik ne odaysa hemen zıbdet. Hemen zıbdet. Demir demir mi zıbdet? İyi muhakkak pencere mi işlisle? Ha. Agrojeni aşın yaşlı işlisle? Hemen zıbdet. Bundan ki agrojeni dedi, naves dedi. Abunaçlar bir günkü abzorumuz suda kalasa yine ustakalarımızdan şuradan ibaret edin. Makul gelme olsa elbette zakaz verirsele. Bimala Telegram ya ki WhatsApp nömerlerini ekranlarda kaldıramız. Lokasyonu komentariye de kaldırırlar. Bimala gelip işlerini görüp keyin zakaz verseniz de hem boğulur da abunaçlar. Sağ olma, salamet olma. Keyinki efir, keyinki videolarımıza görüşkünce.